Anda Ersel. Küçük bir şəhərdə böyüməyimə baxmayaraq, böyük arzularım vardır. Big Az Kaç Biraz İstinadən yazını təqdim edir. Son illər Türkiyədə çəkildiyi seriallarda məşhur olan, ulduzu parlayan sənətçilər kifayət qədərdir. Onlardan biri də Handa Erçəldir. Türkiyə kino sayəsində yeni siması ilə təqdim olunan aktrisanı daha çox Güneşin Kızları, Aşk Laftan Anlamaz, Siyah İnci, Halka seriallarından daha yaxşı tanıyırıq. İndi isə Türkiyədə, eləcə də Azərbaycanda da kifayət qədər tanınan aktrisa gündəm yaratmağa iddialı olan Əzizə serialına çəkilir. Serialda baş qəhrəmanı Əzizəni canlandıran aktrisa Türk mətbuatına müsahibə verib. El-Elə jurnalına danışan Handa Erçəl ən böyük arzusunu aktrisa olmaq istəyini reallaşdırdıqdan sonra qarşısına sadəcə səviyyəli və keyfiyyəli layihələrdə yer almağı hədəf qoyduğunu bildirib. Handa xanım, hansı istəkli aktyor olmaq qərarına gəldiniz? Verdiyiniz bu qərardan nə qədər razısınız?